yaxşı adam xatirələrə gəlir, yuxulara gələn kimi. Mənim üçün nümunə idi. Mən elə bir insan görməmişəm. Это был человек, который спешил делать добро. Fəaliyyətinin ən əsas zirvəsi onun o insanlığıdır. Ömür boyu kitab yazırdı, ömür boyu məqalə yazırdı və cavanlara kömək edirdi. Bu adam mənə böyüklük edir. Bir sənət öyrədir, bir də məsuliyyət öyrədir. Deməsinlər ki, Tamirlan müəllimin qızı gec gəlir. 90 çarbayla endokrinoloji şöbə yaratdı Azərbaycanda birinci dəfə. И это, несомненно, являлось заслугой Тамерлана Зевича Алиева. Ama mən çox mərd adamıdır. Heç vaxt, heç kəsin qabağında baş əymiyəm. Она ему после смерти писала письма. Azərbaycan tibb elminin görkəmli nümayəndəsi, əməkdar elm xadimi, professor Tamerlan Əliyevin 100 illik yubileyinə.